Real Televiziyasının Rusya bürosu ölkənin Kaluga vilayətindən efirdədir. Bugün Kaluga vilayətində Azərbaycanın Rusya regionları ilə əlaqələrin inkişafına həsr olunmuş forum keçirildi və forum çərçivəsində iki dövlət arasında olan iqtisadi münasibətlər müzakirə olundu və 2021-ci il üçün layihələr də gündəmə gətirildi. Tədbirdə həm Azərbaycan Respublikasından, həm Rusiya tərəfindən iqtisadçılar və dövlət rəsmiləri iştirak etdilər və Azərbaycanın Rusiyadakı ticarət nümayəndəliyi Ruslan Əliyev Rusiyanın Kaluga vilayətinin qubernator müavini və bir sıra rəsmi şəxslər həmin forumun iştirakçıları oldular və bu foruma həmçinin Azərbaycandan və onlayn formatda bir sıra iqtisadçılar da bu foruma qoşularaq öz fikirlərini bildirdilər. Forum çərçivəsində həmçinin Kaluga vilayətində yerləşən Etnomir parkında Azərbaycan pavilyonunun açılışı da oldu. İndi biz həmin pavilyonun önündəyik və həmin pavilyon haqqında sizə daha ətraflı məlumat veririk. İndi isə pavilyona keçəyin və gördüyünüz kimi pavilyonda ilkin olaraq Azərbaycan xalçası nümayiş olunur. Bundan əlavə Azərbaycan milli musiqi alətləri də yer alıb, yəni həm Rusiyalılara, həm bu Etnomir bağının qonaqlarına təqdim olunur. Bundan başqa Azərbaycan ədəbiyyatı, Azərbaycan şairlərindən, yazıçılarından bəhs edən ədəbiyyat da nümayiş olunur. Bundan sonra diqqət çəkən əsas məqamlardan biri də Azərbaycan xəritəsidir və gördüyünüz kimi Azərbaycan xəritəsi Bakı və hansı bölgələrdə hansı məhsulların yetişməsi də göstərilib. Bundan əlavə Rusiyalıların Azərbaycana turizm səfərlərinə gəlməsi üçün də bu cür bir stend yaradılıb və burada Azərbaycanın qədim tarixi abidələri göstərilməkdədir və Azərbaycan arxitekturası da Rusiyalılara və şəhərin Kalugallara, Rusiyalılara və bu bağın qonaqlarına nümayiş olunur. Bundan sonra forum çərçivəsində Azərbaycan məhsulları da forum iştirakçılarına təqdim olundu və hər bir forum iştirakçısı Azərbaycan məhsullarından, Azərbaycan içkilərindən dadlılar və bu məhsulların keyfiyyətini gördülər. Bu sahədə olan məlumatlarımız bu qədər. Realda qalın, ən son məlumatları bizdən alın.